Bugünkü videomuzda gördüyünüz kimi çox mükemmel görüntüye malik olan qütüb parıltısından bəhs edəcəyik, yəni Auroradan. İlk öncə bu əsrarəngiz təbiət hadisəsinin tarixdə buraxdığı izlər haqqında məlumat verim. Şimal bölgələrinə yaxın yerdə yaşayan insanlar tərəfindən qütüb parıltısı ilə əlaqədar müxtəlif əfsanələr, inanclar yaradılmışdır. Hadisəyə elmi yanaşmaların olmadığı dövrlərdə istifadə olunan inancların bəzilərinə nəzər salaq. Yer üzərində bir sıra hadisələr var ki, onları müşahidə etmək üçün zamanımızı, pullarımızı heç düşünmədən xərcləyərik. Bunlara misal olaraq ayın günəşin tutulmasını, ulduz axımını və qütüb parıltısını göstərmək mümkündür. Bugün sizlər üçün hazırladığımız videoda əsrarəngiz təbiət hadisəsi olan qütüb parıltısından danışacaq. Qütüb parıltısı yalnız yuxarı enliklərdə müşahidə olunan təbiətin gözəl optik hadisələrindən biridir. Əksər hallarda qütüb parıltısı mavi-ağ olur və yalnız nadir hallarda çox rəngli parıltıya malik olur. Rənglərin yaranma səbəbləri haqqında biraz sonra ətraflı məlumat verəcəm. Misal üçün, Şimali Amerikada bu işıqlar insanları dünyadan cənnətə doğru gedən yol göstərmək üçün tanrıların istifadə etdiyi meşələrin işıqları hesab edilirdi. Avropada isə bu işıqların kralı və ölkəsi üçün canından keçmiş qəhrəmanlara hədiyyə olaraq göylərdə sonsuz yaşamaq gücü verdiyini inanılırdı. Avstraliyadakı insanlar bu işıqların tanrıların göydəki rəqsi nəticəsində yarandığını düşünürdülər. Bəzi inanclara görə isə qütüb parıltısı ruhların məskəni hesab olunurdu. Qütüb parıltısı və ya Aurora, qütüb bölgəsində görünən dünyanın maqnit sahəsi ilə günəşdən gələn yüklü zərrəciklərin qarşılıqlı təsir nəticəsində əmələ gələn təbii işıqlardır. Şimaldakına Aurora Borealis, cənubda formalaşana isə Aurora Australis adı verilib. Aurora sözü Roma Şəfək tanrısının adından gəlir. Borealis isə 1621-ci ildə Pierre Gassendi tərəfindən Yunanistanın şimal küləyinə verilən addır. 60-70 şimal və cənub paralelləri arasında görünür. Görünmə ehtimalı şimal maqnit qütbünə yaxınlaşdıqca artır. Uzaqdan şimal qütbünü yaşılımsız bir parlaq ışığa boyayır. Bəzən insanda günəş başqa istiqamətə doğacaq kimi fikir yaradır. Günəşin fəaliyyəti nəticəsində kosmosa atılan küllü miqdarda yüksək enerjili elektron və ionların yerin maqnit sahəsinə daxil olması nəticəsində qütüb parıltısı yaranır. Yerin maqnit sahəsinə daxil olan elektronlar Lorentz qüvvəsinin təsiri nəticəsində qütüblərə doğru hərəkət edir və qütüb oblastlarında toplanır. Qütüblərə toplanan belə yüklərin təsirindən hava atomları ionlaşır və həyəcanlanır. Bunun nəticəsində də qütüb parıltısı əmələ gəlir. Günəş küləyi əslində tacın daim genişləməsidir. Genişlənmə sürəti günəşdən uzaqlaşdıqca saniyədə bir neçə kilometrdən 300-400 kilometrə çatır. Kimyəvi tərkibi əsasən proton və elektronlar. Günəş tacı ilə eynidir. Günəş küləyinin maqnit sahəsinin təsiri ilə yer atmosferi günəş istiqamətində 10 yer radiusu qədər sıxılır. Əks istiqamətdə isə onlarca yer radiusu qədər uzanır. Külək hissəciklərinin bir hissəsini yerin maqnit sahəsi saxlayır və nəticədə yerin radiasiya qurşaqları yaranır. Küləyin intensivliyinin artması maqnit fırtınalarına və qütüb parıltısına səbəb olur. Yaşıl rəng auroraların ən məşhur rəngidir. Çox yüksəklərdə olan auroralar qırmızı və səhrayı da ola bilir. Atmosferin 100 ilə 1000 km aralığını meydana gəlir və atmosfer boyunca minlərlə kilometr üfüq uzunluğa sahib ola bilir. Əsas mənbəyi yer kürəsindən keçən günəş fırtınaları və günəş küləyi kimi plazmalardır. İonlaşmış qazlar yəni. Auroraların rəngli olmasının səbəbi nədir? Atmosferimiz əsasən oksigen və azot atomlarından ibarətdir. Günəşdən gələn yüklənmiş hissəciklərin toquşacağı atom və molekullara görə
auroralarda fərqli rənglər müşahidə edilir. Eyni zamanda hündürlük auroraların rənginin dəyişməsindən səbəb olur. Oksigen atomundan əmələ gələn enerji miqdarından asılı olaraq 240 kilometrə qədər yaşıl, bundan hündür də qırmızı rəngdə olur. Azot atomuna görə isə 90 kilometr yüksəkliyə qədər mavi, bundan hündürü isə qırmızı ışıq müşahidə olunur. Auroralar yalnız dünyada müşahidə edilir. Xeyr, bu yalnız yer kürəsində baş vermir. Auroralar günəş sistemində yer alan bir çox planetdə aşkar edilmişdir. Həm Jüpiter, həm də Saturn dünyadan daha güclü maqnit sahələrinə sahibdirlər və iki böyük radiasiya kəməri də Hubble Kosmos Teleskopu tərəfindən və iki planetdə açıq aydın görünür. Uran və Neptun da auroraları müşahidə edilir. Mars və Venerada da auroraların meydana gəldiyi planetlərdir. Venera tam planetlər maqnit sahəsi olmadığı üçün Venera aurorası dəyişən forma və hissə isə dağlara parlaq görünür. Bəzən qütüblərdəki auroralar bütün səthi əhatə edə bilər. Səbəbi digər planetlərdə olduğu kimi günəşdən gələn hissəciklərdir və planetin qaranlıq tərəfinə yönəlirlər. Uzun müddətdir elm adamları qütüb parıltısı zamanı yaranan səslərin təxayyül məhsulu yaxud real səs olduğu haqda yekun bir qərara gələ bilməmişdilər. Ancaq Aalto Universitetinin akustiki professor Emeritusu Unto Laine tədqiqatçılar qrupu ilə birlikdə həmin hadisəni 17 il öyrənərək sübuta yetirib. Qütüb parıltısının səslə müşahidə olunması təxəyyülün məhsulu deyildir, elm ispatı olan faktdır. Finlandiyanın Aalto Universitetinin tədqiqatçılarının nəzəriyyəsinə görə səslərin mənbəyi yer səthindən təxminən 70-80 metr yüksəklikdəki inversiya qatında, yəni 800-300 km yüksəklikdə baş verən parıltının özündən xeyli aşağıda yaranır. Əvvəllər güman edilirdi ki, qütüb parıltısının səsləri kimi hadisə mövcud deyil. Hərçənd çoxları bu səsləri eşidib. Bundan əlavə, şimal xalqlarının çoxunun mifologiyasında belə bir inan var ki, qütüb parıltısı zamanı parıldama və küy eşitmək olar. Amerikalı alimlər bu hadisəni 1960-cı illərdə Alaskada tədqiq ediblər. Lakin onun mövcudluğuna heç bir sübut tapmayıblar. Bundan sonra